Düşünürəm ki, müzəffər ordumuz hansı təhlükələrlə qələbə çalıb? Baxın, indi bu suallardan birinə cavab verəcəyik ki, ordumuz Şuşaya necə girib? Deməli, Naxçıvan Əlahiddə Ümumqoşun ordusunun zabiti Tehran Mənsimov Şərq Qapısı qəzetinə müsahibəsində bəzi detalları açıqlayıb. Onun sözlərinə görə, Şuşaya gedən yol açılmadığına görə orada mürəkkəb, qızğın döyüşlər gedirdi və düşmən bütün gücünü məhz həmin əraziyə cəlb etmişdi. Minalanmış sahələrdə canlı qüvvə və zaman itkisinə yol verməmək üçün də bizə yeni tapşırıq gəldi. Əlavə olaraq 3 briqada mənim tabiçiliyimə verildi. Xüsusi təyinatlara şərait yaratmaq üçün Daşaltı bölgəsini nəzarətə almalı, oradakı düşmən qüvvələrini məhv etməliydik və o vaxta kimi də xüsusi təyinatlarımız Şuşaya girəcəkdilər. Onlar meşədən keçib Şuşaya girənə qədər də döyüşüb düşməni öz üzərimizə çəkməliydik. Həmin gün şəhidlərimizin qanı bahasına hədəfə çatdıq və noyabrın 4-də Daşaltını işğaldan azad etdik. Ermənilər deyirdilər ki, biz vururduq. Azərbaycan hərbçiləri yenidən qalxaraq üzərimizə gəlirdi və noyabrın 6-sında artıq xüsusi təyinatlarımız Şuşa yaxınlığında yaxın təmas döyüşünə keçmişdilər deyə Tehran Mənsimov bildirib.